Lənkəran rayon statistika idarəsindən verilən məlumata görə, bugünədək rayonda 52 ton yaşıl çay yığılıb ki, ötən ilin müvafiq dövründə bu göstərici 81 ton təşkil edib. Çayçı fermer Rəşid Quliyev də bu il çay bitkisində məhsuldarlığın aşağı düşməsini təsdiqləyir. Səbəblərinə gəlincə, çay məhsulunun yığım dövrü may ayından oktyabr ayına qədər bir dövrü əhatə edir. Havaların nisbətən mayın əvvəllərində soyuq keçilməsi, indiki halda isə uzun müddət yağışların olmaması bu müəyyən qədər çayçılığın tədarükünə, məhsuldarlığına təsir edən amillərdir. Fermerlər çayçılıqda məhsuldarlığın inkişafı üçün bitkiyə yüksək qulluğu vacib sayırlar. İlk növbədə yüksək səviyyədə aqrotexniki qulluq və eyni zamanda çay mövcud olan çay plantasiyalarının suvarma sistemlərinin daha da təkmilləşdirilməsinə böyük ehtiyac vardır. Bildirək ki, Lənkərana bu yaxınlarda Yaponiyadan çayçılıq üzrə yeni və keyfiyyətli texnikalar gətirilib. Çox funksiyallığı ilə seçilən bu unikal aqreqatlar əl əməyindən istifadəni azaltmaqla yanaşı, məhsuldarlığın daha da artmasına öz müsbət təsirini göstərmiş olacaq. Nuranə Tərlanqızı, Elşən Əhmədov, Lənkəran.